Əslində bir çox insanlar da özünün bir iqtisadiyyatda, münasibətlərdə özünə hansısa bir şərik axtaranda daha çox kimi axtarırlar? Əxlaqlı adam. Dürüstü çinli, bir dəfə alver edir, baxır ki, dürüstü pulunu da orada qoyur, gəlir. Ya bu axtarmır ki, bu ərəbdir, Peyğəmbərin qohumudur, yaxud da bu deyək ki, İranlıdır, filan kəsin qohumudur, Seyiddir, filandır. Buna baxmırlar. Yəni demək, insanların bu istehsal əxlaqına bağlılıq önəmlidir. Yəni bu əxlaqdan kənara çıxanı onsuz da hansısa bir dinin tərbiyə elədiyi insan kimi baxılmır. Bu onsuz da demək o qaydaları pozan, insanlıq dəyərlərini yaşatmayan bir insandır. O baxımdan da biz yəni əxlaqı din üzərindən tanıtmamalıyıq. Əxlaqı insan münasibətlərinin o pozulmaz qaydalarına əməl eləyən bir münasibət kimi baxmaq. Yəni ki, sən bir zavoddan tüstü də buraxa bilərsən bir hansısa, amma sən bir insan kimi başqa insanlara ziyan vurmamaq üçün bunu hansısa formada əngəlləyə bilərsən. Çünki bilərsən ki, başqasına ziyan vurursan. Və bütövlükdə biz yəni din məsələsində dini sadələşdirmə yoluna getməliyik. Dini insanın mənəvi sferasına yönətməliyik və bunu böyük mütəfəkkirlər də əslində buna çalışıblar. Çünki gündəlik həyatın elə münasibətləri var ki, orada necə davranacağını artıq hazır vəziyyətdə bilirsən. Yəni budur məsələn. Fazil bəy, deməli ticarət hər dövrdə olub, dindən öncə də olub, amma İslamda da İslam ticarəti olub. Hətta Məhəmməd Peyğəmbərin xanımı ticarətlə məşğul olub və o İslamı da o oradan gələn güclə ayaqda saxlaya biliblər və genişlədə biliblər. Ticarət bu qədər önəmlidir dində. Ticarət dinə xidmət etmiş oldu bu səfər və bu gücü artırmaq və çoxaltmaq üçün də bu səfər din də ticarətə hardasa xidmət eləməlidir. İkisi bir-birini dəstəkləyən və bir-birindən ayrı hərəkət eləyə bilməz demək. Əslində bu mümkün də deyil. Baxın, mən Azərbaycanda da, başqa yerlərdə də kifayət qədər dürüst, dindar insanlar var ki, həqiqətən də halallığa əməl eləmək istəyir. İstəyir restoran işlədir, yaxud da bir müəssisə işlədir, yaxud da bir istehsal eləyir, yaxud da hansısa bir şəkildə mal buraxır, onu satışa, onda da əməl eləməyə çalışır. Amma məsələ burasındadır ki, bu artıq müasir yaşayırsan, amma mütləq İslam demə adını, o lövhəsini üzərində saxlayırsan, əslində bu İslama ziyan eləyir. Yəni İslam deyir ki, mənim mənəvi dünyanda bunu saxla, buna əməl elə, bu sənin şəxsi, fərdi kamilliyin üçün lazımdır. Amma cəmiyyət həyatına çıxanda yalandan mənim adımdan istifadə eləmə. Yalandan özünü dindar olaraq göstərib, din mühitin içində güya ki, bu məsələlərdə riyakarlıq yolunu seçmə. Sən bunu məcbur eləyəndən sonra artıq dini məcburi bir məzriyə gətirib çıxarsan və onda riyakarlıq və saxtakarlıq buradan qaynaqlanır.